Salam dostlar, hər vaxtınız xeyir olsun. Məndən ən çox soruşulan suallardan biri də trigonometriya 9-cu sinif buraxılış imtahanına necə düşəcək? Trigonometrik nisbətlərdən hansı suallar gələ bilər? Bugün də yenə düşə bilmə ehtimalı olan suallardan danışacağım. Trigonometrik nisbətlər hansı səviyyədə düşəcək? O haqda danışacağıq. Başlayaq. Deməli, mən istəyirəm ki, birinci sizə mavi üç bucaq üzərində göstərim ki, baxın uşaqlar, bu üç bucağı bilmədən imtihana getməyin deyərdim. Yəni bu düz bucaqlı üç bucağı bilmədən. Hansı düz bucaqlı üç bucaqdır bu uşaqlar? 90 dərəcə, 60 dərəcə və 30 dərəcəli xüsusi düz bucaqlı üç bucaq. Bu şəkildə çəkək. Yəni uşaqlar, trigonometrik nisbətlərdən sual gələcəksə də, ümumiyyətlə trigonometrik nisbətlərdən gələn sual yaza bilmək istəyirsinizsə, bu üç bucağı bilmədən imtihana getməyin. Bu hansıdır? 90 dərəcə dedik. Bura 30 dərəcə, burada 60 dərəcəli üç bucaqdır. Baxın, bu xüsusi üç bucağın 30 dərəcə qarşısındakı duran tərəfi əzbər bilin ki, A-ya bərabər olarsa, yəni hər hansı bir adədi 2-yə, 3-ə, 5-ə, 15-ə, nə isə nə olarsa, 90 dərəcənin qarşısında duran tərəf, yəni 30 dərəcənin qarşısında duran tərəf nə deməkdir? Bu 30 dərəcəli gözün gördüyü tərəf hansıdır? A. Düzdür mü? 90 dərəcənin də qarşısındakı tərəf olur nə? 2 vurax A, yəni 2A. 60 dərəcənin qarşısındakı tərəf nə olur? Yəni bu gözün gördüyü qarşı tərəf hansıdır? Buradır, düzdür mü? Bu da A kökdə 3. Bunu mütləq bilmirsinizsə də mütləq əzbərləyin. Bütün sinus, kosinus, sinus sizə nə düşür? Sinus 30 düşür, kosinus 30 düşür, tangens 30 düşür. Yəni bunlar hamısı buradan çıxır. Aydın oldu. İndi gəlin sinus 30-u hesablayaq məsələn. Sinus 30 əzbər bilmirsinizsə də onsuz da sinus 30 2-də 1, yəni buradan çıxır. Sinus 30 nədir? Sinus 30 dərəcə, ümumiyyətlə sinus alfa nədir? Qarşıdakı katet, düzdür mü? Qarşıdakı katet hansıdır? Bu katetdir də, yəni 90 dərəcə əmələ gətirən bu katet, 30-un qarşısındakı olan da budur. A bölünsün nəyə bərabərdir? Hipotenuza. Hipotenuz nədir? 2A. A-lar ixtisar gedirmi? Gedir. Cavab nə olur? 2-də 1. Yəni sinus 30 2-də 1 buradan çıxır. Əzbər bilməsəz də bu üç bucağı, bir dənə bu üç bucağı bilsəz, yəni hər hamısını biləcəksiniz. Keçək kosinus 30-a. Yəni kosinus alfa nəyə bərabərdir? Kosinus alfa bitişik katetin. Bitişik katet nədir? 30-a bitişik. 30-a bitişik katet hansıdır? Budur. Bitişik olan o birisi hipotenuzdur. Katet deyil zaten. Bitişik katetin, yəni A kökdə 3-ün yenə hipotenuza nisbətidir. Ümumiyyətlə, sinusda və kosinusda məxrəcdə hipotenuz olur. Surətdə də, indi bayaq izah elədiyimiz kimi də, kosinusda bitişik katetin hipotenuza nisbətidir. A-lar gedirmi? Gedir. Cavab nə olur? Kökdə 3 bölünsün 2. Yəni, kosinus 30 dərəcə kökdə 3 böl 2 buradan çıxır. Gəldik tangens 30-a. Tangens 30 nədir? Qarşıdakı katetin bitişik katetə. Tangens və katangens katetlərin nisbətidir. Tangens qarşıdakı katetin, yəni 30-un qarşısındakı katet hansıdır? 30-un gördüyü göz, gözün gördüyü aradır, buradır da. A-nın A kökdə 3-ə nisbəti, yəni bitişik katetə nisbəti. Bu da nəyinir? A-lar yenə ixtisar gedir. 1 böl kökdə 3 olur. 1 böl kökdə 3-də nədir uşaqlar? Məxrəc irrasional ola bilməz deyilir, yəni. Kökdə 3-ə vurursunuz, surəti də, məxrəci də, kəsrin əsas xasiyyəsi nədir? Həm surəti, həm məxrəci eynədə də vurmaq olar. Bu da kökdə 3 bölünsün, 3 eləmirmi? Eləyir. Katangens 30, yəni proqramda yoxdur. Düşsə də bunun tərsini götürürsünüz. Katangens 30 nədir? Tangens 30-un tərsi istəyirsiniz. Yazaq tez, bizdən nə gedir, deyilmi? Bunun tərsi və yaxud da belə düşünə bilərsiniz. Katangens 30 bitişik katetin, yəni 30-a bitişik katetin qarşıdakı katetə nisbəti. A kökdə 3 bölünsün A, yəni. Burada da A-lar gedir, cavab olur kökdə 3. Və sizə nə düşəcək? 3 dənə eynilik düşəcək uşaqlar. Biri budur, yəni tangens alfa eynilikdir. Biri də sinus kvadratı alfa, üstə gəlsin kosinus kvadratı alfa bərabərdir 1 eynilikdir. Bu eynilikdə istəyirsiniz, bu 30-u qoyub yoxlaya bilərsiniz ödənib ödənmədiyini. Başa düşdünüz?
Yəni bu alfa argumentdir. İkisi də eyni olsun, problem yoxdur. İstəyirsiniz sinus kvadratı 30, üstəyə kosinus kvadratı 30 yazın, yəni 1 eləyəcək. İstəyirsiniz sinus kvadratı 60, üstəyə kosinus kvadratı 60 yazın. Yəni əsas odur ki, burada hansı dərəcəni yazırsınızsa, burada da o dərəcəni yazmalısınız. Yəni istəyirsiniz bura yazın sinus kvadratı məsələn 3 dərəcə. Məsələn deyirəm. Burada yəni kosinus kvadratı 3 dərəcə yazmalısınız. Bu yəni 1-ə bərabər. İstəyirsiniz yazın sinus kvadratı 30 dərəcə, istəyirsiniz yazıb yoxlayarsınız. Üstə gəl kosinus kvadratı 30 dərəcə, bu da yenə eləyəcək bir. Yəni, bu eynilik düşə bilər. İkinci eynilik nədir? Sizə düşmə ehtimalı olan sinus alfa, baxın bura sinus alfa yazıram. Bərabərdir kosinus 90 minus alfa. Bu nə deməkdir? Yəni məsələn siz bura yazdınız 3 dərəcə, hə, sinus 3 dərəcə. Sinus 3 dərəcə hər zaman kosinus 87 dərəcəyə bərabərdir. Aydın oldu. Yəni bu bucaqla burdakı kosinusun argumenti bir-birini 90-a tamamlayırsa, sinus kosinusa bərabər olur. Yəni istəyirsiniz başqa bir örnək də yazaq. Daha aydın olsun. Sinus, məsələn, nə yazıq? 27 dərəcə. İndi mən bura kosinus neçə dərəcə yazmalıyam uşaqlar? Siz deyin, kosinus 90 çıx 27 nə inir? Səhvələmirəmizə 63 eləyir də, hə? 63 dərəcə. Aydın oldu. Məsələn, kosinus 42 dərəcə yazıram. İndi bura sinus neçə dərəcə yazmalıyam? 30, yox, 30, yox, 48 dərəcə, hə? Sinus 48 dərəcə. Başa düşdünüz? Yəni, bu bucaqla bu bucaq bir-birini 90-a tamamlayırsa, kosinus sinusa bərabər olur həmən argumentlərdə, yəni dərəcələrdə. Düşmə ehtimalı olan, yəni proqramda olanlardan biri də budur. Keçək istəyirsiniz artıq sual tiplərinə. Orada da yavaş-yavaş izah eləyərik. Gəldik. Deyir ki, katetləri 3 cm və 4 cm olan düz bucaqlı üç bucağın kiçik iti bucağının sinusunu tapın. Nə edirsiniz uşaqlar? Baxın, sual düşdü. Hər bir suala həll tələb olunan sual olma ehtimalı kimi baxın. Yəni, bu sual düşdü. Həmən nə edirsiniz? Şəkil çəkirsiniz. Nə şəkil çəkirsiniz? Katetləri 3-4 cm olan düz bucaqlı 3 bucaq. Bura 3, bura 4 deyirsiniz. Bu da 90 dərəcə, yəni 90 dərəcə əmələ gətirən tərəflər katetlərdir. Təbii ki, Pifaqor teoremini əzbər bilməlisiniz. Pifaqor teoremi nədir? Katetlərin kvadratları cəmi, yəni katetlər A və B olaraq düşünsəz, A kvadratı üstə gəl, B kvadratı bərabərdir C kvadratı. Bu cüsurda bilmədən imtihana getməyin, yəni. Burada 3-ün kvadratı, yəni bunun kvadratı üstə gəl 4-ün kvadratı bərabərdir nəyə uşaqlar? 25-ə, yəni 5-in kvadratına. Aydındır ki, artıq buradan C-ni tapırıq. C bərabərdir 5-ə. Düzdürmü? C-ni tapdınız, gətirin yazın yerinə. İndi sizə nə deyir? Deyir ki, kiçik iti bucağının, üç bucağın kiçik iti bucağının. Hardan bilim mən kiçiyi hansıdır? Tutaq ki, bu alfadır. Tutaq ki, bu da betadır. Bu da zaten 90 dərəcədir. Təbii ki, mən bu qaydanı bilməliyəm. Üç bucaqda, kiçik tərəf qarşısında, kiçik bucaq qarşısında, belə də başa düşə bilərsiniz. Kiçik bucaq qarşısında kiçik tərəf durmalıdır. Aydın oldu. İndi burada ən kiçik tərəf hansıdır? 3. Onun da qarşısında duran bucaq təbii ki, ən kiçik olacaq. Yəni, sizdən nə istəyir? Sinus alfanı istəyir. İndi siz deyin, sinus alfanı bayaq izah elədim, necə yazmalıyam? Alfanın gördüyü tərəf, yəni qarşı tərəfi nəyə bölməliyəm? Hipotenuza. Sinusla kosinus da nisbət hipotenuzadır. Hipotenuza bölürük, yəni 5-də 3. 5-də 3 də burada onluq kəsir kimi verib. Hər iki tərəfi, yəni sürətlə məxrəcə kəsirin əsas xasiyyəsindən istifadə edəyə 2-yə vursaq, 0,6 C variantı olur. Aydın oldu. Bu da eyni tip misaldır. Burada da kosinusunu istəyir uşaqlar. Şəkil eyni olduğu üçün mən istəyirsiniz davam edeyim suala. Nə deyir? Kiçik iti bucağın kosinusunu. Yəni eyni sualdır. Yenə katetlər 3-4-dür. İndi sizdən elə bil ki, kosinus alfanı istəyir. Kosinus alfa nə idi? Alfaya bitişik bucağın. Üzr istəyirəm. Alfaya bitişik katetin. Alfa budur, bitişik katet budur. Bitişik katetin nəyə nisbəti? Bəli, hipotenuza nisbəti. Dedik, təkrar edirəm, sinusdan, kosinusdan məxrəcdə hipotenuz olur. Bunu da yenə onluq kəsirlə verdiyinə görə, onluq kəsir çevirmək üçün məxrəcdə sürətdə 2-yə vururam. Bu da eləyir 0,8. Aydın oldu? Oldu. İkinci sualda 10,8, yəni D variantı. Belə. Keçdik. Kosinus 30 üstə gəlsin, tangens 30. Mən bunu bayaq sizə burada nə olduğunu göstərmişdim. Kosinus 30-un və
tangens 30'un düzdür, kosinus 30 tangens 30. Biz bunları əzbər bilsək yaxşı olar. Əzbər bilmiriksə də bu üç bucağı mütləq onsuz da əzbər bilməlisiniz. Bu üç bucaqdan tapa bilərsiniz. Qoyun da artıq mən əzbər yazacağım. Çünki vaxt çox getməsin. Hə uşaqlar. Deməli yaxşı qatılmadım. Aha. Üçüncü sual. Kosinus 30 nədir uşaqlar? Bayaq da izah elədik. Kökdə 3 bölünsün 2. Tangens 30 nədir uşaqlar? Tangens 30 kökdə 3 bölünsün 3 idi. Yadınızda da məxrəc irrasionallıqdan azad elədim. Kökdə 3 bölünsün 3 oldu. Əslində 1 böl kökdə 3 idi. Bunları mütləq dediyim kimi əzbərləyin. Yaxşı. Bərabərdir. Ortaq məxrəcə gətirsəm 2 ilə 3-ə 6. Bunu 3 kökdə 3 kimi yazmalıyam. Bunu da üstə gəlsin 2 kökdə 3 kimi yazmalıyam. 3 dənə kökdə 3, bir də 2 dənə kökdə 3. Neçə eləyəcək? 5 dənə kökdə 3. Düzdürmü? 5 dənə kökdə 3-ü 6-ya böləcəm. Vəssalam, B variantı. Keçdik sinus 60 üstə gəl tangens 60-a. Yenə də deyirəm, ya əzbərləyin ya da o 3 bucaqla əzbərləyin. Gəlin məsələn bunu 3 bucaqla tez eləyək. Bir dəfə də 3 bucaqla eləyək ki öyrənəsiz. Məsələn, bura nədir? 30 dərəcə. Bura nədir? 60 dərəcə deyək. Sinus 60-ı istəyir. Tez A-nı, B-ni yazaq. Demək ki, nə dedik? Dedik ki, bu xüsusi 3 bucaqdır. 90, 30, 60 3 bucağı. 30-un qarşısındakına A deyirik. 100% 90-ın qarşısındakı 2A eləyir. 60-ın da qarşısındakı A kökdə 3 eləyir. Və indi buradan sənə sinus 60-ı soruşursa, əzbər bilmirsənsə, tez bu 3 bucağı çəkirsən, sinus 60 yəni bu bucağın sinusu nə olacaq uşaqlar? Qarşı katetin, yəni A kökdə 3-ün hipotenuza nisbəti 2A-ya nisbəti. Buradan da A-lar gedəcək. Sinus 60 kökdə 3 bölü 2 eləmirmi? Eləyir. Deməli yazıram sinus 60 kökdə 3 bölünsün 2 və salam. Əzbər bilmirəmsə də buradan bildim. Tangens 60 deyir üstünə gəl. Tangens 60 nədir uşaqlar? Qarşı katetin bitişik katetə nisbəti. Qarşı katet budur, düzdürmü? Bitişik katet də budur. Yəni A kökdə 3-ün A-ya nisbəti. A-lar ixtisar gedəcək, kökdə 3 qalacaq. İndi sizdən bunları cəmləməyinizi istəyir. Yəni sinus 60-dan tangens 60-ı topla deyir. Kökdə 3 bölünsün 2 üstə gəlinsin. Kökdə 3 bölünsün 2 üstə gəlinsin kökdə 3. Bu da nədir uşaqlar? Bunu ortaq məxrəcə gətirsəm, yəni 2 burada olacaq, 2 burada olacaq, düzdürmü? Bu da eləyəcək 2-də 3 dənə kökdə 3. İndi baxaq, 2-də 3 dənə kökdə 3. A variantı 4-cü sualda A variantı imiş. İnşallah aydın olur. Keçdik 5-ci tip suala. Belə sual düşərsə, nə edirsiniz uşaqlar? Deyir ki, ABC 3 bucağında C 90 dərəcədir. Sinus alfa 3, 2 bölü 3-dür. Olarsa tangens alfanı tapın. Nə edirsiniz uşaqlar? Tez 3 bucaq çəkirsiniz. C neçədir deyir? 90 dərəcə. Yəni, bura C deyirsiniz, buranı 90 eləyirsiniz. Verilənləri yazırsınız. Yəni, A, B, C 3 bucağı verib sizə. Aydın oldu. Sinus A deyir. Tutaq ki, bura olsun. A, necə yazmalıyam? A, B, C yazmalıyam da. Düzdürmü? Sinus A deyir. Yəni, bura A bucağıdır. 2 bölünsün 3-ə bərabərdir. Uşaqlar, 2 bölünsün 3-ə bərabərdir deyəndə bura 2, bura 3 yazmayın. Çünki elə uşaq elə bilir ki, hə, bura 2-dir, bura 3-dir. Çünki 2-ni 3-ə böləndə 2-də, yəni 3-də 2 alınır. Xeyr, bura 20, bura 30 da ola bilər. Yəni, böləndə 20-ni 30-a 3-də 2 alasız da. Başa düşdünüz, nə deyirəm? Bura 6, bura 9 da ola bilər. 6-nı 9-a böləndə yenə 3-də 2 alırsınız. Ona görə K ilə yazmalısınız. K, bura 2K, bura da 3K. Başa düşdünüz. Onsuz da bunu buna böləndə K-lar gedir. Yəni 2 böl 3 alınır. Bunu diqqətlə, yəni diqqətli olun. Başa düşmədisə 10 saniyə geri gedib bir də qulaq asın bu danışığıma. İndi mənə nə lazımdır? Mənə lazımdır tangens alfa. Tangens alfa lazımdırsa uşaqlar mənə. Tangens A-dır, daha doğrusu tangens A lazımdırsa mənə bu katetdə lazım olduğuna görə uşaqlar mən bu kateti tapmalıyam. Bu kateti necə tapıram? Pifaqor teoremi ilə tapıram. Yaxşı, bura yazıram tutaq ki X bilmirəm də. Tangens alfa nə olacaq? Deməli 2K-nın
x'a nisbət. Ona görə mən x-i tapmalıyam. Tangensa qarşı katetin, bitişik katetin nisbəti deməkdir. X-i necə tapıram uşaqlar? Pifaqor teoremi ilə. Bu katetin kvadratı, bu kateti düzdürmü? Baxın 90 dərəcəni əmələ gətirən tərəflər katet adlanır. X-in kvadratı, üstə gəl 2k-nın mürtərzidə yazırsınız bunu. Yaxşı, kvadratı, sonra 2k-nın kvadratı yazıb, sonra sadəcə 2k kvadratı yazmayın. Bərabərdir 3k-nın kvadratına. 3k-nı da yenə mürtərzidə yazırsınız. İndi x kvadratı nəyə bərabər olacaq? 9k kvadratı eləyir də bu, düzdürmü? 9k kvadratı çıx 4k-nın kvadratı. Başa düşdük. O zaman x kvadratı bərabər olmurmu 5k-nın kvadratına? 9k kvadratı çıx 4k kvadratı. Və salam, o zaman x-i tapmaq üçün hər iki tərəfi kökə salıram. Kök, kök. X nəyə bərabər olur uşaqlar? İ kökdə 5x-a. Və salam, x bərabər oldu, kökdə 5, x-a bunu da tapdınız. Artıq tangens alfanı tapa bilərsinizmi? Bilərsiniz. Rahat bir şəkildə. Baxın, harada yazmışdıq? Burada yazmışdıq. Fikir verin. Bundan göstərim. Bərabərdir. 2k bölünsün. Tangens, bunu tapmalıyıq da. X-ın da yerinə nə qoyuruq? Kökdə 5k. K-lar gedirmi? Gedir. K-lar gedir. 2 böl kökdə 5. 2 böl kökdə 5 də B variantına uyğun gəlir. Aydın oldu B variantı. Keçdik növbəti suala. Bu sualda yəni eyni tip sualdır. Burada da kosinus alfanı soruşur uşaqlar. Əminəm ki, eləyə bilərsiniz. Çünki kosinus alfanı necə tapacağımızı izah eləmişəm də uzatmaq istəmirəm. Videonun vaxtı da uzanır. Sizin də imtihanınıza az qalır. Deməli, aşağıdakılardan məsələn, hansı doğrudur deyir. Bayaq izah elədim uşaqlar bunu sizə. Kosinus alfa nəyə bərabərdir dedik. Yəni, sinus alfa, kosinus alfa belə bir şey, belə bir eynilik yoxdur. Bunlar eynilik deməkdir. Eynilik nə demək olduğunu bilirik də. Sol tərəf, sağ tərəfə bərabər olmalıdır. Yəni, sol tərəfdə yazdığınız bir ifadə eynilik əslində bərabərlik deməkdir. Yəni, fərqli bir şey demək deyil. Sinus alfa, kosinus alfaya bərabər deyə bir şey yoxdur. Sinus alfa, mənfi kosinus alfaya bərabər deyə bir şey yoxdur. Kosinus alfa, sinus alfa minus 90-a bərabərdir. Baxın, bir deyik uşaqlar, alfa minus 90-a yox, 90 minus alfaya bərabərdir. Burada çaşmayın, ha, 90 minus alfa olmalıdır, yəni B variantı olmalıdır. Mən digər variantların səhvliyini sizə göstərirəm. Kosinus alfa bərabərdir, sinus alfa üstə gəl 90, xeyr, belə bir şey yoxdur. Yəni, baxın, bu eynilik düşə bilər. Kosinus alfa, məsələn, kosinus 2 dərəcə bərabərdir sinus 88 dərəcə kimi. Başa düşdünüz. Və yaxud da kosinus, nə biləmi, 5 dərəcə bərabərdir sinus 85 dərəcə, yəni 90-dan 5 çıxırsınız bu şəkildə. Aşağıdakilərdən hansı doğrudur? Uşaqlar, bu eynilikdə düşə bilər. Tangens alfa, yəni. Tangens alfa bu bir eynilik sayılır. Sinus alfa böyük kosinus alfaya bərabərdir. Yaxşı, bu eyniliyi də əzbərliyin. Belə, bunlar onsuz da digərləri səhvdir deyə üstündə durmuram. Sinus 40 dərəcəni, məsələn, baxın, deyir, kosinusla ifadə edin. Bayaq, baxın, bu tipli misaldır. Bu tipli misaldır. Aydın oldu. Bu necə eləyəcəyik? Sinus 40 bərabərdir kosinus 50-yə. Vəssalam. Başa düşdük. Sinus 40 bərabərdir kosinus 90 çıx 40. O da kosinus 50 deməkdir də. Keçdik buna. Kosinus 20-ni sinusla ifadə edin. Heç nə, kosinus 20 deyirsiniz, sinus 60-a bərabərdir. Üzr istəyəm, sinus 60 neydi? Sinus 70-ə bərabərdir, düzmü? D variantı. Belə çıxmalarda ehtiyatlı olun. Məsələn, deyir ki, sinus 40 çıx, kosinus 50 fərqinin qiymətini tapın. Bu, 11-in sevgiləri belə qorxub yazmırlar. Burada qorxacaq bir şey yoxdur. Bunlar bir-birinə bərabər olduğu üçün, yəni sinus 40, bilirsiniz ki, kosinus 50-dir. Bayaq, bu 7-ci suala görə bir neçə dəfə izah eləməyimin səbəbi odur ki, uşaqlar, yaxşı yadınızda qalsın. Çox danışmaqla aram yoxdur əslində. Hə, heç nə, burada da, amma müəllimlər dərsdə çox danışır. Yəni, dərsdə çox danışan müəllimlərdənəm. Deməli, bunlar da ikisi də bir-birinə bərabər olduğu üçün uşaqlar, bunlar sıfıra bərabər. Sinus 40, kosinus 50 olduğu üçün cavab C variantı eləyir. Burada da yenə eyni şey. Kosinus 20, sinus 70-ə bərabər olduğu üçün bu da yenə sıfır eləyəcək uşaqlar. Bu nədir? Bu deyir ki, sinus 30, kosinus 30, tangens 30. Burada ədədləri müqayisə edin. Bunları bir-bir tapırsınız. Yaxşı, yəni mən sizə onu izah eləmişəm də, necə tapmaq qaydasını izah eləmişəm. Sonra da heç nə, yəni yaza biləcəksiniz mə, 18 dəqiqədə uşa videonun uzunluğu çəkir. Yaza bilərsiniz məncə, yəni bu artıq trigonometri deyil də, bu artıq trigonometri deyil, yəni kök 6 ifadələrin müqayisəsidir. Sinus 30 məsələn 2-də 1-dir, düzdürmü? Kosinus 30 nədir? Kökdə 3 bölünsün 2-dir. Tangens 30 nədir?
Tangens 30, kökte 3 bölünsün 3. Yani bunların müqayisəsi artıq trigonometrik nisbət deyil. Yani kök altı ifadelerin müqayisəsini bilməlisiniz daha onsuz da. Bu da yani 14 de yani eyni şekilde baxın. Sonra aşağıdakilardan hansı iti bucağın sinusu ola bilər? İti bucağın sinusu, onsa sinus 30'un 2'de 1 olduğunu bilirsiniz de A variantı. Başa düşdünüz. Sinus 91'dir. Zaten sinus heç vaxt sinus ve kosinus birden büyük kıymetler almır. Bu C, D, Y variantları hamısı səhvdir. Yani sinus ve kosinusun alabileceği en büyük kıymet 1'dir. Aşağıdakilerden hansı iti bucağın sinusu ola bilər? Yani dediğim gibi bunların B, C, D, Y variantlarının hamısı səhvdir. Sinus birden büyük kıymet almır. Yani cevap A variantı. Burada sinus 48 bölünsün kosinus 42 soruşur sizden. Bu da yine eyni tip misaldır. Sinus 48 elə kosinus 42'ye beraberdir. Cəmləri 90 elədiyi üçün. Bu da cevap B variantı olur. Burada da yine bunlar birbirine beraber olduğu için kosinus 27, sinus 63'e beraber olduğu için yine C variantı. Axırıncı iki suala baxırıq və mövzunun bütün suallarına baxdıq demək olar ki. Kiçik iti bucağının sinusu 0,6 olan düz bucaqlı 3 bucağın perimetri 48 cm olarsa hipotenuzunu tapın. Düşmə ehtimalı çox az olan bir sualdır. Yəni biraz 9-cu sinif üçün amma eyb yoxdur eləyək. Eləyək. Deməli, kiçik bucağının neyi deyir uşaqlar? Sinusu 0,6-dırsa, bir dənə 3 bucaq çəkirəm. Bu şəkildə çəkək. Kitab altta düzgün durmadığına göre belə əyri-üyrü oldu, ama üzüldü sayın artık. Deyir ki, kiçik bucağın, məsələn bu olsun kiçik bucaq, tamam mı? Kiçik bucağın alfa sinusu neyə bərabərdir? 10'da 6'ya. Yəni sanki bura 6K'dır, burada 10K'dır. Başa düşdükdə niyə? Qarşı kateti hipotenuza bölürük. Bu da 6K, 10K eləyir. Düz bucaqlı üç bucağın perimetri 48'dir. Buranı da bilmirəm uşaqlar. Aa, görmürsünüz. Baxın uşaqlar, deyir ki, kiçik bucağın sinusu 10'da 6'dır. Mən də bura 6 yazmalıyam. Təbii ki 6K. Burada 10K yazmalıyam ki 6K'nı 10K'ya böləndə 10'da 6 eləyir də. Yine buranı bilmirəm. Amma bilirəm ki bu Pifagor 3 bucağıdır. Düzdür mü? Buradan X'ı tapa bilərəm. Buranı bilmirəmsə də tapa bilərəm. Pifagor teoremini tətbiq eləsəz buranı alacaqsız 8K. Yaxşı. 8K alacaqsız. İndi deyir ki bu 3 bucağın perimetri baxın 48 santimetrdir. Gəlirəm Ali. Perimetri hesablayaq. Yəni tərəflərini bilirsiniz də. Onsu da 6K üstə gəl 8K. Necə tapdıq 8K-nı? Pifagor teoremi ilə özünüz taparsınız. Çünki bayaq buna aid eləmişik. 6K üstə gəl 8K üstə gəl 10K bərabərdir 48 santimetrə. Bu da eləyir uşaqlar. 24K bərabərdir 48 santimetre. O zaman K2 eləməz mi? Eləyər. K2 eləyərsə uşaqlar, mən buranın bütün tərəflərini tapa bilərəm mi? Bilərəm. Bura 20. K'nın yerinə gətirib qoyursunuz da tapandan sonraki qiyməti. Bura 12. Burada nə inir? 16. Düzdür. Bütün tərəfləri tapdım. Məndən nə istəyir? Hipotenuzu soruşur. Hipotenuz da təbii ki heç obsesləri tapmağa ehtiyacı yox imiş. 20 imiş. Təkrar edirəm, birinci sinusu tətbiq edirsiniz, 6K, 10K deyirsiniz, Pifagora göre diğer kateti tapırsınız ve toplayıp K'larla perimetre beraber edirsiniz, oradan K'ını tapırsınız. İstəyirsiniz, katetleri sorursa katetleri yazarsınız, hipotenuzu sorursa hipotenuzu yazarsınız ve sonuncu sual 20. Bu da eyni tipdir, onu da özünüz eləyirsiniz. Yaxşı, istəyirsiniz, göstərim sualı kitabı olmayanlar için. Özünüz eləyirsiniz. Sonra gəlir hücrə fəza figurları, onu da dünənlərimi izah eləmişdim sizə. Belə uşaqlar. Trigonometrik münsifətlərdən düşə biləcək suallar bunlar idi. Bəyənməyi, rəyə yazmağı və kanala abunə olmağı unutmuruq. Sağ olun.